İlham Əliyev belə bir rejim yaratdı Azərbaycanda. Biz bu rejimi dəyişdirməliyik. Bunu dəyişmədiksə bizə qurtuluş yoxdur. Bizə qurtuluş yoxdur, bir dəli bilin. Bir baxın, hərbi prokurorluqda tərtədə baş verən o boydə cinayət, ondan əvvəlki cinayətlər. Ortada bu qədər fark var. Tədbir görən yoxdur. Əksinə, Xanlar Vəliyev reklam olunur. Sanki heç bir olmamış kimi kəfindədir. Yəni, Üzeyir bəy dinləyək. Prokurorluqda sırağa gün, hərbi prokurorluqda keçirilən bir tədbirdə hərbi prokurorluğun deməli, şəxsi heyətinin geyim forması ilə bağlı. Yəni, mən bunu məcburam göstərməyə. Bugünləri ölkədə hərbi qanunvericiliyi, hərbi nizam intizamı möhkəmləndirməyə borclu olan bir qurum kefi necə istəyir forma geyinir, kefi necə istəyir saç kəzdirir, kefi necə istəyir deməli, atributlardan istifadə edir. İndi dəyərli efir rejissorumuz yəqin ki, o şəkilləri... Aba, baxın, deməli, sağdan Xanlar Vəliyevin solunda, biz belə baxanda bizdən sağda, bizim hörmətli Türk generalımızdır. Bizim Türk generalımız deməli, onların tədbirində qonaq olub. Xanlar Vəliyevin sinəsində yalnız bir rombik var. Yəni, hansı məktəbi bitirməsi ilə bağlı rombik var. İkinci şəkildə siz isə, baxın, bu şəkildə bircə rombik var. Deməli, tanıdıqlarımdır. Bu, qabağda gedən iki nəfər, bir də biraz gecikən deməli, Vahid Əzizdir, şair Vahid Əzizdir və bu sağdakı cavan oğlan isə son vaxtlar hərbi prokurorluğun aktiv belə deyək də, təbliğatçısı olan təkcə Azərbaycanda deyil, Türkiyədə Əhməd Şahidov qoyurlar, qeyri insani tanıdınız da Əhməd, bu Əhməddə rəftara məruz qoyurlar və ya elə insanlar var, elə könlündə var satqın olmaq. Elə azmı, yəni Azərbaycanda 40 min erməni var. Yəni, mən hələ Azərbaycanda Aşot adlı bir vətəndaşımız görməmişəm. Ola bilər adı Əhməddir, Məmməddir. Ermənidir də adam. Aydındır. Yəni, meyillidir, düşüb hərbi hissədə qulluq eləyir, elə pul qarşılığında satqınlıq eləyir. Diqqətən fikir verin, bu yaramaz gədə tərtərdə törədilən cinayətə PKK dövlü İqbar Ağazadə, İlham İsmail kimi haqq qazandırmağa çalışanlardan biridir. Yəni, cinayətin təşkilatçısıdır. Onun o mətbuat ayağıdır. Cəmiyyəti bu cinayətə hazırlayan adamlardan biridir və budur. Bu proseslər baş verib, proses olub, təəssüflər olsun ki, belə bir hadisə olub. Təbii ki, bu yəni arzu olunan bir məsələ deyil. Mən istəmərəm ki, Azərbaycan ordusunda belə bir utanc verici hadisə olsun, satqınlar, xainlər müəyyənləşsin. Amma... Baxın, ha, deyim, mən nə istəmərəm? Demək istəmirəm satqınlıq. Güya satqınlıq olubdur. Demək ki, mən istəməzdim ki, işkəncə olsun, olsun, şərləmə böhtən olsun. Bir baxın. Mən onun da tərəfindəyəm ki, bu məsələ ilə bağlı ictimaiyyətə çox da açıq şəkildə məlumat verməyin tərəfində deyiləm. Çünki bunu kimlərsə Azərbaycana qarşı istifadə edə bilər. Hələ, yəni, belə yəni. Aydındır, aydındır bu məsələ. Yəni, burada ümumi hər birimizin, yəqin ki, siz də mənimlə razı olarsınız, mənim fikirlərimi bölüşərsiniz ki, burada yəni, ortaq məxrəc deyilən bir şey yoxdur, amma insanların bir ortaq qərarları ola bilər. Yəni, istənilən halda Tərtər hadisəsində, Tərtər cinayətində bu hadisə olub, zərər çəkənlər danışır, onların ölənlərin yaxınları, doğmaları danışır və s. və ilaxır. Bunlar, yəni, burada məqsəd nədir? Yəni, o insanlar doğrudan da satqınlıq ediblərsə, xəyanətkardırlarsa, xaini ediblərsə, onlar məhkəmə qarşısında cavab verməli idilər. Yəni, o işkəncəyə məruz qalmamışdan öncə məhkəmə qarşısında dayanmalı idilər. Və məhkəmədən danışırıqsa... Yəni, bu məhkəmə düzdür. Yəni, siz bunu qeyd edirsiniz, amma müharibənin öz qanunları var. Yəni... Diqqətlə izləyin, görün, dostlar. Xanlar Vəliyevin şəxsi mirzəsini eləyən, onun Türkiyədə təbiqatını aparan bu yaramazın qanunsuzluğa münasibəti necədir? Fikir verin. Xaini elə divara deyib güllələyirlər. Yəni 41-45-də də belə olub, Çanaqqala savaşında da. Yəni bu müharibə qanunları var. Siz onu, siz necədir? İnsanı isti-isti, yəni bu mən bir hüquqşünas kimi demirəm, sadəcə insan psixologiyasından çıxış edirəm. İnsana vaxt verdisə, o gedib özünə vəkildə tutacaq. O gedib məhkəmədə rahat şəkildə. Baxın, görün, hansı təfəkkür, hansı əxlaq deyək Azərbaycanda öndə gedən, bizi təmsil edən. Bu adam bizi, ay millət, beynəlxalq arenada təqdim edilir, təmsil edir. Bu gedir Avropada, beynəlxalq təşkilatlarda çıxış edir Azərbaycanın güya nümayəndəsi kimi.
Siz bunun dünya görüşünə baxın, qanunsuzluğa münasibətinə baxın. Şəkildə və siz də ona belə deyə zor tətbiq eləmirsiniz də, onu insan sayırsınız. Adam xaindir, satqındır. Deyirsiniz ki, mən faktlar olmalıdır ortada. Yəni fakt odur ki, bu hərbi hissənin, həyata keçirdiyi əməliyyatlar son 6 ay, 1 il ərzində iflasa uğruyur və Azərbaycan ordusu bu istiqamətdə davamlı şəkildə itkilərə məruz qoyur və erməni tərəfindən əldə olunan kəşfiyyat məlumatlarından belə bəlli olur ki, o erməni komanda, hərbi komandanlığın əlində bizim hərbi sirlər var. Buradan necə keçir? Ya bunu Əhməd... Diqqətə fikir verin, bu hansı informasiyayı verir? Adam etiraf edir ki, tərtərdə baş verən hadisə erməni kəşfiyyat orqanlarının əslində basas dezinformasiyası əsasında olub, hey bu. Eşdisi nə deyir? Deyir, biz informata güvalmışıq bizim kəşfiyyat orqanları, Ermənistan kəşfiyyat orqanlarından. Ki, güya onlarda bizim hansısa məlumatlar var. Baxın, adam etiraf edir ki, tərtəri ermənilər təşkil edib, faktik olaraq. Məhməd verib, ya Məhməd verib, ya o verib, ya bu verib. Neyləyək, onda Əhmədi istintaqa dəvət eləyək. Əhməd də başlayır özünü müdafiə eləməyə, özünə vəkil tutmağa, deyir, mən deyiləm. Amma Əhmədə iki dənə. Dostlar, mən nə qədər xəcalətli olsa da, ac olsa da, təhqiramız olsa da, bunu mütləq verməliyəm dönə-dönə. Ki, həm Türkiyədə olanlar tanısınlar bu yerə kimdir. Həm də sən bir xalq olaraq bil, tanı, agah ol ki, səni dünyada təmsil edən adamın səviyyəsi budur. Şapıraq Əhməd budur, baxın. Qapaz vuran kimi Əhməd etiraf edir. Qapaz Əhməd üzr istəyirəm. Amma Əhmədə iki dənə qapaz vuran kimi Əhməd etiraf edir. Deyir ki, bəli, mən belə eləmişəm. Yəni, bilirsiniz, burada Əhmədi, yəni, edir. Deyir ki, bəli, mən belə eləmişəm. Kimi Əhməd etiraf edir. Amma Əhmədə iki dənə qapaz vuran kimi Əhməd etiraf edir. Deyir ki, bəli, mən belə eləmişəm. Yəni, bilirsiniz, burada Əhmədi yəni bir satqın olaraq da, bir xain olaraq Əhməd olsun, Məmməd olsun, bunun qarşısını almaq lazımdır ki, Azərbaycan ordusu itki verməsin. İşte dostlar, bu zehniyyət bugün Azərbaycanda hakimiyyətdədir. Üzeyir Cəfər Badım haqqında danışırdı. Xalqlar, hörmətli belə millət vəkili Gülər Əhmədovanın köməkçisidir. Mən də şəxsən onu tanıyırdım. Son vaxtlar bu cavan oğlan Türkiyə mediasında sırf hərbi prokurorluğun və şəxsən Xanlar Vəliyevin misilsiz xidmətlərindən danışır. Deməli, birinci şəkildə Türk generalının solunda isə gələn o general, deməli, Şəfaət İmranovdur. Hal-hazırda Xanlar Vəliyevin köməkçisidir. Efir rejissorumuzdan ikinci şəkili xahiş eləyirəm. Yəni, deməli, ikinci şəkildə, imkan varsa, İlqar bəy, o ikinci şəkildə, deməli, baxın, siz gördünüz, Xanlar Vəliyevin sinəsində yalnız bir dənə rombik var. Yəni, hansı ali təhsili alıb, onun rombiki var, heç bir digər regaliyalar yoxdur. Yəni, medallarla bağlı, ordenlərlə bağlı. Deməli, indi baxın, deməli, onun mavini olan Şəfaət İmranovda isə, baxın, birinci sırada soldan Milli Məclisin deputatın yanında oturan və o, onun da yanında artıq polkovnik rütbəsində olan, ay maşallah, Rövşən Əfəndiyev var, Sumqayıtın qəhrəmanı, bir vaxtlar da Sumqayıtda müstəntiq edin və artıq polkovnikdir. Deməli, bu, deməli, Rövşən Əfəndiyevin sağında isə Şəfaət İmranovdur. Baxın, bunun sinəsində orden, medal plankaları var, baxın, hərbi prokurorda yoxdur, bunda var. Bunda isə ümumiyyətlə haranı bitirib, hansı savadı var, onunla bağlı heç bir məlumat yoxdur. Yəni, göstərici yoxdur. İkinci sırada, üçüncü şəkil imkan varsa, dəyərli İlqar bəy, bu ikinci sırada burada bir diqqətimi, bir polkovnik leytenant cavan oğlan, baxın görün, hərbi prokuror bir formada. Deməli, digər hərbi qurumda bir nizam-intizam olmalıdır. Nizam-intizam olmalıdır, orada deməli, eyni geyim olmalıdır. Nəzərə alsa ki, bu ölkənin qanunlarına nəzarət edən birinci qurumdur. Yəni, hərbi prokurorluqdur. Burada mənim diqqətimi bir polkovnik leytenant cəlb elədi. İkinci sırada, indi efir rejissorumuz indi onu o şəkili göstərəcək. Orada gül qoyma mərasimində. Burada sırada ikincidir. Orada isə diqqətimi daha çox mənə tərəf, bizə tərəf olduğuna görə o cəlb elədi. Bu şəkili, bu polkovnik leytenant ümumiyyətlə, yəni
formanı giyinir. Bak burada da, bakın bu burada ikinci sırada oturup saçına bakıram, ayak üstü daha aydın görünür. Yani bunda indi eğer efir rejissorunuz biraz da yakınlaştırsa, bu polkovnik leytinantın saçlarına bakıram. Hiç mülkü de bu kadar saç gezdirmeli. Hərbi forma nədir? Bu qədər saç nədir? Mən ümumiyyətlə başa düşmürəm. Baxın, görün, hər prokurorun mavini bir forma. Onun yanında oturan bir vaxtlar mən onu şəxsən tanıyırdım. Leytinant olan vaxtından, deməli, hörmətli Əfəndiyev. İndi artıq polkovnikdir. Allah canı sağ olsun, sağ eləsin, lap general olsun. Üçüncü sırada baxın. Deməli, biri pencəkdə, biri köynəkdə. Bu necə hərbi prokurorluqdur? Sual eləyirəm. Mən hərbiçi, yəni peşəkar hərbiçi kimi sual eləyirəm. Bu nə geyim formasıdır? Nə ümumiyyətlə, nə yanaşmadır? Bunu necə başa düşmək olar? Bunlar ölkənin hərbi sahədə qanunvericiliyini həyata keçirən, deməli, insanlardır. Mən bunu özümə borc bildim. Ona görə ki, hərbi prokurorluq tərtər işinə görə çox böyük cinayətlərə yol verib. Nədir cinayətlər? Deyirəm dərhal, məhkəməyə də verə bilərsiniz. 19 nəfərə bəraət verilibsə Ali Məhkəmənin plenumu tərəfindən, 19 müstəntiq, əgər insanlar bəraət alıbsa, 19 müstəntiq, 19 prokuror, 19 hakim bu cinayəti mütəşəkkil şəkildə həyata keçirdiklərinə görə, yəni cavab verməlidirlər. Üzvəli bəy, o 19-19 birinci instansiyan deyir. Onun üstünə gəlsəz, deyək ki, vurun üçə. 57 hakim, apellyasiya, 57 hakim Ali Məhkəmə, ondan sonra nəzarət prokurorları var, ittiham edici prokurorlar var və s. Və orada saxta vəkillər var. Yəni yüzlərlə adamdan söhbət gedir. Deməli, birazdan dəyərli dostlar, bu Rus Alkaş generalının Bakıya səfərinə də toxunacağım. O da mənim əsəblərimlə çox oynadı bugünləri. Səhər saatlarında, deməli, Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyevin bir BMT-nin baş katibinə bir müraciəti var idi. O müraciətə baxdım, xəcalət hissi keçirdim. Deməli, Azərbaycanın iki əskəri ilə bağlı müraciət edir ki, Azərbaycanın iki əskəri, bilirsiniz də, deməli, bizim aprel ayının 5-də Ermənistana, Naxçıvan ərazisində Ermənistana yolu azıb keçərək, yəni hava şəraiti ilə əlaqədar keçən iki əskərimiz Bəbirovla Axundov Ermənistanda əsirlikdədir və o əsirlərlə bağlı bizim BMT-dəki daimi nümayəndəmiz müraciət edib. Yeri gəlmişkən deyim ki, dostlar, erməni əsirliyində bizim də iki əskərimiz yoxdur, yox. Bilirsiniz ki, əsrlərin məsələsi ilə, problemləri ilə məşğul olan dövlət komitəsi yaradır Azərbaycanda. O komitənin sədri kimdir? Əli Nağıyev. Xucalıdan başlayaraq 4000-dən çox bizim itkin düşən əsir etdiyi olan vətəndaşımız var. 4000. Çox qəribədir ki, nə 44-cü müharibədə o əsir dəyişmə prosesində, nə ondan sonra Azərbaycanın adına birisi kifayət qədər erməni var idi. O 4000 əsrin adı təşilmədi. Sanki belə şey olmuyor. Adam var, bir insanlar olub yer üzündə. Narasında qadını var, uşağı var, qızı var, qocası var və s. Və bu günə qədər bayanlığı bir əsrin geri qaytarılmasında nail olmuyor. Bunu nə iş aparırlar? Mən dedim sizə ki, beynəlxalq təşkilatlarda sənin adından sənin düşməni səni təmsil edir. Bu vəziyyətdir. 4000 əsrimiz ola ola, biz əramızdakı əsrləri şəxsi veririk gedir. Niyə? Başa düşmədim. Sən əsrləri almamış, niyə əlindəki əsrləri verirsən? Bu, Azərbaycan xalqının faciəsi hesabına özü belə humanist göstərmək haqqını sənə kim verib? Dəyərli dostlar, hal-hazırda verilişimizi 540 nəfərə yaxın izləyici izləyir. Dəyərli dostlar, bizim verilişi hal-hazırda 3524 nəfər ancaq YouTube-da izləyir. Hər birinizə minnətdaram. Xüsusilə də xahiş edirəm Facebook-da bizi izləyənlər. Lütfən bəyənin və paylaşın, nə olar? Paylaşın verilişimizi.
Paylaşın ki daha çok insana çatsın buradan deyilenler. Bizim yegane kurtuluşumuz informasyonun daha geniş kütle çatdırılması ve halkın kütlevi şekilde rejime karşı mübarizeye kalkmasındadır. Bir gün, bir saat olacak o. Bir anda olacak. Bizim başka yolumuz yoktu. Kütlevi şekilde kalkıp ayağa demeli reddol. Sonra yığışıp özümüz halk olarak kim istese özümüzü rehber seçmeliyik. Necə idarə olunmaq istəyirik? O idarəçilik qaydası özümüzü müəyyənləşdirməliyik. Amma İlham Əliyevlə biz uzağa gedə bilməyəcəyik. Tərtər boyda bir cinayəti kürədən adamları müdafiə edənlərin hakimiyyətdə qalma haqları yoxdur. Onlar haramdır. Azərbaycanın torpağı da, suyu da, havası da, günəş də. Onların ayağın altında torpaq yanmalıdır. Ot yanmalıdır. Bu adamlar açık şekilde dostlar, cinayetkarı himaye edirlər, halka meydan oxuyurlar. Yoxsunlar, hələ ki imkanları yoxsunlar. Çok xahiş edirəm, bəyənmə sayını artırın ki, burada səslənilən fikirlər, bugünlər çok vacib məqamlara toxunuram, əziz dostlar. Yəni o məqamlar daha çox ünvanlara, daha çox şəxslərə çatsın ki, hərbi prokurorluq, məhkəmə, digər məsələlər lazımı ünvanlara çatsın, dəyərli dostlar. Təşəkkür edirəm. Deməli, böyük bir məktub yazı bizim hörmətli deməli Yaşar Əliyev, BMT'deki daimi nümayəndəmiz, hər şeydən yazı, bir şeydən başqa. Siz bilirsiniz ki, 2020-ci ildə Azərbaycan yüzlərlə erməni terrorçunu saxlamışdı. Ruslar gəldi, Rüstəm Muradov. Mən hətta o vaxtı deyirdim ki, bu adam əməli başlı insan alveri ilə məşğuldur. Erməniləri buradan alıb, aparıb orada ermənilərə, xaçqlara pulu ilə, parası ilə təslim edirdi. Azərbaycan da dobraya duşadır, o Rusların dilindən desə. Biz çox humanistik, o erməniləri elə belə verdi. Rüstəm Muradov doldurdu təyyarəsinə, apardı ermənilərə təhvil verdi. Amma bu günləri iki nəfər yolunu azaraq Ermənistan ərazisinə keçmiş günahsız balamız bu günləri az qala vətən xaini kimi elan olsun. Həmin Yaşar Əliyev bir məktub yazıb BMT baş katibinə. Bu məktubu da BMT-də çox nadir hallarda hər kağızı rəsmi sənəd kimi paylaşmırlar da. İndi bu sənədi paylaşıblar bütün ölkələr arasında. Yüzlərlə ölkələr var BMT-də. Nə çətin idi ki, bizim orada olan daimi nümayəndə üçün o bilmirdi ki, bizdə 2020-dən bu yana nə qədər erməni olub. Və yaxud da ki, telefonla hərbi ataşından soruşardı yanında olan deməli Amerika səfirliyində, Amerikadakı səfirliyində hərbi ataşımız vardı, hərbi ataşından soruşa bilərdi. Ən azından Xarici İşlər Nazirliyindən o arayışı ala bilərdi ki, bizdə neçə nəfər erməni əsri olub, biz onu təmənnasız qarşı tərəfə qaytarmışıq. Bir cümlə yoxdur. Bir cümlə gözümə dəymədi. Bəlkə olub, yəni bizim Azərbaycan mətbuatında mənim gözümə dəymədi. Bəlkə də mən indi hörmətli Yaşar müəllimin haqqına girirəm. Mən şəxsən elə bir şey görmədim, dəyərli. Dostlar, əvvəl deymiş ki, Zeyr bəy yəqin bilir. Yaşar Əliyə bu şeyləri öz başına yazmır. Azərbaycan bir adam tərəfindən ilərə olunur. Prezident aparatından nə yazıb göndərirlərsə Yaşar ona qol çəkir. Yaşar Əliyə öz adına heç nə yaza bilməz. Onu dərsinə soyadlar.